Əkizlər üçün 2026-cı ilin proqnozu. 2026-cı il yanvar ayında Neptunun sizin 11-ci evinizə keçməsindən başlayır və fevral ayında Saturn da ona qoşulur və hər ikisi sizin 11-ci evinizə daxil olurlar. 11-ci ev nədir? Bizim dostlarımız, bizim gələcəyə planlarımız, bizim ictimai təşkilatlarla əlaqələrimiz və hansısa bir həmfikirlilər bir yerə yığılırsa, böyük kütlə insan bir yerə yığılırsa, bax bu da 11-ci evin mövzusudur. Neptun 11-ci evdə olanda bizi hansısa bir məna daşıyan, bax belə bir insan yığımlarına yönləndirir. Məsələn, ola bilsin ki, siz özünüz hansısa bir klub yaradasınız və ora insanları toplayasınız. Bu insanlarla birgə hansısa bir ali məqsədlərə doğru gedəsiniz. Bu din ilə bağlı məqsədlər də ola bilər olsun. Bu hansısa bir belə bir ruhani praktikalarla bağlı bir məqsədlər də ola bilər olsun. Məsələn, yoga ilə məşğul ola bilərsiniz digər insanlarla birgə. Meditasiyalar edə bilərsiniz digər insanlarla birgə. Bax, bu mövzular bu il sizin həyatınızda çox mühüm bir yer tutacaq. Saturn da 11-ci evdədir. Bu da onu deyir ki, siz bu il gözəl gələcəyə planlar qura bilərsiniz. Və bu planlar qurmaqda sistem çox önəmli olacaq, strategiya çox önəmli olacaq və belə bir dəqiqlikdən istifadə edərək siz bu il gələcəyə gözəl planlar qurub və onları reallaşdırmağa başlaya bilərsiniz. 17 fevral tarixində Günəş tutulması baş verəcək, 3 mart tarixində Ay tutulması və bu da sizin 9-cu eviniz və 4-cü eviniz mövzularına toxunacaq. Yəni, bu tutulma dəhlizi ərzində biz hansısa bir karmik borclarımıza görə ya cəza alırıq, ya əksinə bir hədiyyə alırıq kainatdan və burada ola bilsin ki, əgər siz həyatınızı yaxşı yaşamısınızsa, müsbətdə yaşamısınızsa, heç kimə pislik eləməmisinizsə, siz bu period ərzində məsələn, hansısa bir səyahət də qazana bilərsiniz, təhsil də qazana bilərsiniz və hətta ev də qazana bilərsiniz. Amma əgər siz bu period ərzində əksinə bu mövzuda nəsə itirirsinizsə, tutalım sizə viza vermirlər, viza üçün müraciət etmisiniz, vermirlər və ya hansısa bir səyahətiniz təxirə salınır və ya evdə itirə bilərsiniz, ya evdə hansı bir problemlər baş verir, bu sizə o işarədir ki, hansısa səhvlərə yol vermisiniz və bax belə kainat sizi cəzalandırır. 26 fevraldan etibarən martın ortasına kimi bu ilin birinci retro Merkurisi gəlir və sizin 10-cu evinizdə baş tutacaq. 10-cu ev karyera və nailiyyətlərdir. Ona görə retro Merkuri məhz bu mövzuda sizi sınayacaq. Nə edə bilərik biz? Biz bu il məsələn köhnə iş yerlərimizdən təklif ala bilərik. Amma yenə də onları qəbul edəcəksiniz ya etməyəcəksiniz, bu barədə biraz düşünün. Amma qəbul edə də bilərsiniz. Ola bilsin ki, sizi köhnə iş yerinizə geri çağırırlar. 26 aprel tarixində Uran Əkizlər bürcünə geri dönür və retro hərəkətdən çıxır, sizin bürcünüzdür və bu halda Uran sizin həyatınıza, ümumiyyətlə həyatınıza bir balaca xaos gətirə bilər. Amma əkizlər dəyişiklikləri, xaosu sevirlər. Dəyişikliklər rutini sevmirlər. Əkizlər xaosu, dəyişikliyi sevirlər. Əksinə, rutini sevmirlər. Ona görə də Uranın birinci evdə olması əkizlər üçün heç də pis bir hal deyil. Ola bilsin ki, sizin növbəti 7 il ərzində həyatınızda bir çox dəyişikliklər baş versin. Yeniliklər baş versin. Bunlar hamısı gözlənilmə şəkildə də baş tuta bilər və yəqin ki, sizin üçün bu sevindirəcək bir haldır ki, bu il siz darıxmayacaqsınız. Yupiter iyun ayında bürcünü dəyişir və iyun ayına kimi sizin ikinci evinizdə idi, pul evinizdə və sizə yaxşı pul gətirirdi. İyun ayında Yupiter 3-cü evə keçəcək və əgər siz iyun ayına kimi bax məhz yeni qazanc mənbələri əldə edə bilərsinizsə, yeni hansısa qazanc üçün imkanlar əldə edə bilərsinizsə, iyun ayından sonra yeni tanışlıqlar əldə edə bilərsiniz, yeni məsələn təlimlərdən keçə bilərsiniz, yeni biliklər əldə edə bilərsiniz, hansı yeni məlumatlar əldə edə bilərsiniz və bu məlumatlardan fayda ilə istifadə edə bilərsiniz. İyun ayının 29-u ikinci retro Merkuri gəlir.
və iyulun 23-nə kimi davam edəcək. Bu da sizin məhz ikinci evinizə aid olacaq. Yəni məsələn kimsə sizə pul borclu idisə qaytara bilər və ümumiyyətlə məsələn çoxdandan qalma hansısa maddi məsələlər varsa onlar gündəmə gələ bilər və həll oluna bilər. Onları sonlandırmaq yaxşıdır. 27 iyul tarixində karmik düyünlər bürclərini dəyişir və indiyə kimi karmik düyünlər sizin 4-cü, 10-cu evlərinizdə idisə, indi onlar bürcünü dəyişib sizin 3-cü, 9-cu evlərinizə keçirlər. Bu nə deməkdir? Yəni 27 iyula kimi sizin karmik bir missiyanız ailə və iş arasında balans saxlamaq idi. 27 iyuldan sonra və 26-cı ilin sonuna kimi və bütün 27-ci il ərzində siz öyrənci və öyrətmən balansını saxlamalısınız. Yəni eyni zamanda yeni biliklər əldə edərək özünüzü ekspert kimi də təqdim etməyi bacarmalısınız. Və ya yalnız mən öyrənirəm, mən ekspert kimi çalışmıram, bu tərəfə getməməlisiniz, ya da ki, yox, mən onsuz da hər şeyi bilirəm və heç nə mənə öyrətmək lazım deyil. Nə də bu tərəfə gedirsiniz. Bu balansı qoruyub saxlamalısınız. Avqustda tutulma dəhlizi. Yenə də tutulma dəhlizi 12 avqust tarixində günəş tutulması, 28 avqust tarixində ay tutulması baş verəcək və sizin 3-cü və 10-cu evlərinizə toxunacaq. Yəni yeni tanışlıqlar, ünsiyyət, təlimlər və digər tərəfdən karyera. Burada biz nə deyə bilərik? Siz əgər yenə də həyatınızı yaxşı yaşamısınızsa, yaxşı işlər, xeyir işlər görmüsünüzsə, okey, onda siz çox faydalı tanışlıqlar əldə edə bilərsiniz avqust ayında və karyerada yüksəliş əldə edə bilərsiniz. Lakin əgər birdən siz işdən çıxarılırsınızsa və ya tanışlar tərəfindən hansısa bir pis addımlarla rastlaşırsınızsa, bu deməkdir ki, siz biraz həyatınız barədə düşünməlisiniz, görünür hansısa səhvlərə yol vermisiniz. 14 sentyabra kimi Lilith sizin 7-ci evinizdən keçir, 14 sentyabrdan sonra 8-ci evinizə keçəcək. Və bu deməkdir ki, sizi həyat sentyabr ayına kimi məhz evlilik, münasibətlər mövzusunda sınayacaq. Ola bilsin ki, məsələn, yoldaşınıza xəyanət etmək də istəyə bilərsiniz, belə bir arzu yarana bilər. Və ya hansısa bir öz biznes partnyorunuza qarşı hansısa bəlkə nalayiq hərəkət etmək birdən-birə arzusu yarandı. Bunlar hamısı Lilithdir. Nə badə buna yol verəsiniz. Sentyabrdan sonra isə 8-ci evinizə keçir Lilith və sizi pul mövzusunda sınayacaq. Yenə də möhkəm olun. Və bu ilin iki son hadisəsi də 3-cü, sonuncu retro Merkuri və retro Veneradır. Retro Merkuri başlayır oktyabrın 24-ü və 13 noyabra kimi davam edəcək. Retro Venera oktyabrın 3-dən noyabrın 14-nə kimi. Retro Merkuri sizin 6-cı evinizdə baş tutacaq. Retro Venera isə 6-cı və 5-ci. Bu nə deməkdir? Sizin köhnə iş yerlərinizdən yenidən təkliflər gələ bilər, hansısa bir xəbərlər eşidə bilərsiniz və keçmiş sevgililəriniz də xüsusilə retro Veneranın 5-ci evdən keçdiyi günlərdə sizin həyatınıza geri dönə bilərlər. Qəbul edəsiniz, etməyəsiniz, qərar sizindir. Bax belə, bu oldu sizin 2026-ya proqnozunuz.